O kancım ben. Hı? 109 üçündür. O bir zamana yazmıştı. Hı. Yazıcı sabit değil senin videonu çıkıp kınıkıda. O bu gözünden düştü. O nerede? Kartada patladı bu alemi. Doktorum. Ooo, sinir boğazıma gitti, kayıttı. Yavaş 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 mı? Allah hakkı. Bir şeyin boğazıma kayıyor. Tamam. Ben de su içine atan bir. Hadi. Cehenneme bağıştı. Aya. Cüney Hanım, düşün sen. Cüney Hanım, çok sağ ol. Doktorum tanıştığımda, dostlarımda iki neferdiler. Gittim buradan pazarın başında oyun var var. Gittim doktorum. Balık evet efsane kendim kızarttım. Balık aldım. Bu pazar biz pazar tarafta oluyoruz, tarafta oluyoruz. Oradan aldım, temizlettim. 1 manat verdim. İlk ettim de kızarttım. Balık, bilamur balığı, bilamur. Sazan balığı tatlı olmaz. Hayır. Vallahi. Hayır, sazan balığı çok tatlı. Yağlı olur ama tatlı olur. Şirindir. Şirindir. Ay Allah, sümük değil he. Ağzıma gidir. Ben sümüğü baktım, zehrem gidir. Niye? Ben ağzıma koyayım, içim olmasın, yiyeyim. Ben yeri rahat. Abi. Şimdi mi sümüğü temizleyen? Hmm. Ne oldu? Hmm. Oh, ona kim koydu? Ha? Oh, baktı buraya. Baktı. Ay, ne? Deline bakıyorum. Yok, tamam. Çıkarım. Aa, baktı buraya. Çıkar, sen Allah çıkar. O da yürü. Kalmadı. Gülmem o. Allah çıkarma ayağına ne be? Ay, dön yürüme olayına battın. Hmm, dayan dayan az ağa çıkma. Aa. Hadi hadi hadi. Ooo. Hayır. Ay anne. Ne kızsın ağız? Tiktok. Tırdayı alsın tırdı. Ha? Tabağımı deşecek tutuyorum. Senin sümüksüz yooo kanat ağzı, ağzım kanat. Yavaş, yavaş ya. Neden yedim ki? Gitti girdi orası sümük. Buranın da sümük var götü. Vay, kanlı, kanlıyı verelim. Safet kan var. Bakacağım. Biri sümüklü balığı ben istemiyorum. Ben bende niye sümük yok? Ne o bende var. Ata. Mertin suza uşaklar. Ölmüş değil mi? Ya çıkın patlayı yok. Ha? Siz olmasaydınız ben ne kadar yaşardım ha? Tamam. Ben sazan alırsaydım. İndi başlamışam dana. Zika çok sağ ol. Yerinde 5 boş kapı yersen, benden 5 beter 5 boş kapı yersen. Burası karnıyın kurdu koymuş çökelmeye. Bir kurt var ya karnında, bu boyutta. Kurt Dorkan. Zikri çok sağ ol. Yaman tuzlu. Tuzlu da. Aşırı. Oha yazıcı kartına 15 mal atıyorum cebatçıya. Çık başını Orhan. Albüm var, sanım var. Bahçe cennete de karşılamıyor adama. 15 Mart. Hiç benzin pulu mu eləmir? Mənim oraya gitgen, mənim 100 Mart benzin pulu eləyir. Pulu bak benzin. Geçsin bizde tam çıkarır. Yeşil, 100 Mart elə benzin tutur. Yani, harada kalacağım artık. Sen sabitkalar yoktur. Hı? Ben safir kamerayı işletmiyorum ama elimi yürüdüm.
İndi sən Allah, restoran balığıyla mən balığım birdir. Bu gözəldir. Aa, evdə pişirin, evdə. Evdə pişirən balıqla restoran balığı bir deyil. Bir manat attı baxan mənim kartıma. Dostum. Orxan nə bilir? Aa, evdə pişirin, doymadın. Yox, Orxan. Orxan, dadlı pişirmişəm. Qəşə pişirmişəm, Orxan. Nə danışırsan? Qızartdım, qoydum ora. Süperdir. Turşu ilə, murşu ilə, ləzzətdir. Orxan, soğanla. Restoranda yiyən balıq belə ləzzətli olmur. Mən hər şey özüm pişirən dürəyimə yatır. Niyə ama deyir ki, ay babuş, ərinmirsən sən bütün gün. Dedim, az nə ərinləyəcəm, kuxun nədənə dürüdü. Pişir, düşür, yığ ora, pişir, düşür, yığ ora. Yeməyi sevirsən, ona görə pişirsən. Ama görürsən, indiki xanımlar, indiki xanımlar ərinir yemək pişirmək. Mən pişirim, düşürüm, yığım ora. Qoyar gəlsin, o meyvələrdən hamısını pişir, düşür, patlanma yığacaq. Qış gələndə də xanımların çoxu belə baxır, bax. Allah, nə olsun içək. Amma mən qış gələndə qoyacam qabağıma mürəbbələri. Kompotum var, tatlı oldu. Kompotu sən dörüm. İliya havaydan hazırladım onları. Kompot eləməyəcəm. Neyin kompotu? Yayda da buz kimi kol içirəm. Qoyuram xala denikə keçirəm. Yayda qoyuram xala denikə buz kimi işləmək. Həqiq. Mən geçim belə. Onu da yaxşı eləyərəm. Az bas geçsin səndə. Sonra qalsın. Körək yemək. Səhərə qalanda dadını dəyişir. Nədəmi? Səhərə qalanda dadını dəyişir. Bas geçsin. Qışı paxlava pişir, şəkər bulab pişir. Kim? Mən, sən. Eşidirsən, paxlava pişir, şəkər bulab pişir, aparağına. Onların gəncə xonçası olursa, bizim də gəncə bərdə xonçası olsun. Gül salarsın. Ha? Gül salarsın. Gül dalarsın. Qızıl gül. Həqiqi, həyalarım. Qırmızı. Qırmızı. Xanıma da dedim ki, qırmızı giyin. Hala gəlsin, gəncəyə. Mən vurulmuşam, Orxan. Asta yedə, cəmaat gəlib burada deyil ki, 1 kilo balığı qoyub qabağına yeyir. Arada sümüyün də çıxartdı onun. Sümüyü batdı ağzıma, işte qaldı ağzımda. Da batar da, elə necə gəldi, basırsan ağzıma. Arada nəfəs al, sümüyün təmizdə. Kira, eşitdin? Necəsən? Mən sənin kimi qorxaq döyürəm. Dünən sağ zəng elədim, qorxundan siçan deməyini satın almışdın. Qorxaqlıqdır. Bax görürsən, belə həyasız arvadlar kimi necə adamın üzünə dayanırsan? O qorxaqlıq deyil. Nədir? O mədəniyyətdir. Görürsən ki, mədəni şəkildə cavab verildi. Ay qız bilir. Ayşe, axı mən bağda yeməyim itlərim ürmür. Ay, köpə basma. Gidə burdan. Köpə basma. Mən niyə köpə basıram? Neyim, durub söyməliydi. Eyr, mağda yeməyim. Sən niyə söyməliydi? Ha, söyləm. Mənim kapımda itim var. Nə, deyəcəkdim şeydir, əcəb eləyir, belə eləyir. Kiri, deyəcəkdim, bax, mənim qapım deyəcəkdim, zəng eləyəcəkdi ki, ay qarış, sənin itin səsi qoymuruyum, mən bezmişəm. Deyəcəkdim, nə deyirsən, qapım deyəcək saxlamayacaq. Qapım deyəcək saxlamayacaq. Gördüm, mənim bozlar kimi danışır, pis danışır, deyəcəm, qapım deyəcək saxlamayacaq. Kür, ay, dindir. Gəl, aç, gəl, gəl, sən gözləyirəm. Bir tür ərdan, itin peşə sürməkdir. Ay bala, elə baba qandığın ora qədər də, ən azından biz saxlayırsan, qonşular da fikirləşməlisə. Ya da... Abi, duyandır. Ay, imkan ver, cavab verin. Mahnıya qulaq az. Ay, iç saxlayırsan, sən ən azından qonşuları da düşünməlisən. Niyə? Necə yanı, niyə? Qonşuları düşünməlisən ki, bir qonşu şikayət eləyəndə, bir şey eləyəndə ən azından günahkarsan. Üzül istəyəsən, bir şey eləyəsən. Yoxsa sənə kimi elə həyatsızcasına zumursam adamın canına. Mən heç nə eləmirəm. Niyə sabitləmək olmur? Şey, oyunda olmur ki, Şəhmurar. Oyunda sabitləmək olmur. Misafirdə oyunda sabitləmək olmur. Rayonda elə şey yoxdur. O rayon ayrı, bura ayrı, ayrı uşaqlar. Rayon deyil axı, bura.
Deyirsin, ben bir sıralama vereyim. Orhan deyip sen sıralamaya salacağım. Olmur da Ayşe Murat. Ben de şeyim, modan başka sayfelerde. Bu şeyde bir oyun olanda bir de şeyde salmak olmur. Hiç vakit olmur. O misafirde bir de oyun oyan olanda hiç vakit olmur. Başım. Bir tane canavardan mən razı. Mən razı. Bir tane canavar. İndidən canavar atarsan. Cülya ilə indi oyuna girəcəm. Cülya ilə oyunda canavar atarsan onda. Uduzmuşsan. Salam salam olgun bir. Ay, özel o tərbiyyəsiz kızlar kimi yığmışsan 5-6 dənə telefonu yanıba, 5-6 dənə də nömrəyi yığmışsan, gündə bir nömrə ilə zəng eləyirsən. Niyə ki? Mən tərbiyyəsiz deyilə, mənim mərfətimdən hamı danışır. Mənim 3 dənə telefonum var, biləsən onu. 4-5 dənə də nömrəyi yığıb, ancaq onunla zəng eləyir Murtaşır güya. Özdə imkan da vermir ha sözümü deyəsən. Dedi dedi belə. Aa sən qorxaqsan. Dedi dedi ad boy ver üzümə. Özüm pişirmisən babaş? Hə. Soğanları da yedə. Ha? Soğanları da yedə. Soğandan ilə alamıyordu. Leyla, dur getə bir dənə hokka verməyə. Ay 001, buradasan. Bəb, niyə atmırsan səssizə o giz-giz yazanları? Vəfa xanım orada. Ha? Aa, eşitdim Gəncəyə xonça aparırsan. Ha. Üzəyə? Xonçanın içində nə qoymuşsan? Toyuq düzə? Yox, şəkər bura, paxlava. İndi qəşək bir bərdə xonçası hazırlayacağım. Hə, şəkər bura, paxlava. Neyin yerdir? Üzəməli bir şeylər al qoy. Deyir. Geyin o qara kostümü, Ağabaxlı başqanı. Gəl oynayasın, özün də qapqara. Hə. Orxana da sap sarı kostüm geyindirəcəm. Kim nətərdə elə geyinməlidir. Sarı Orxan. Deyirəm, nə qopçusan, əfi necəsən, abisi, nə var, nə yox. Deyirəm, nə qopçu adamsan, Niyə? Ha, bir arada nəfəs o. Nə bilim, ay fiyy, toya apar el bizi fiyy, deyən. Toydur. Gedirik Gəncəyə toya. Salam Edu. Şükür, abisi, yaxşı olmalı olasan. Neyini sən keyfini alan?